Azərbaycan qoşulmama hərəkatının üzvüdür. Azərbaycanın Rusiyaya siyasi inteqrasiyasından söhbət gedə bilməz. Azərbaycan Rusiya ilə təhlükəsizlik baxımından strateji müttəfiqdir. Azərbaycan Rusiya ilə iqtisadi əməkdaşlığını edir. Şoygunun İrana səfəri, İranın səfərindən sonra Azərbaycanın səfərinin arxasında mənim subyektin fikrimə görə S-400 hava hücumundan müdafiə sisteminin İrana ötürülməsi ilə bağlı Azərbaycanla müəyyən danışıqlar aparmalıdır. Çünki İrana gedən yol Azərbaycanın üzərindən keçir, həm də düzdür Xəzər dənizi üzərindən keçir. Azərbaycanın İsraillə çox gözəl münasibətləri var, strateji müttəfiqdirlər. Yəni, Azərbaycan bu məsələdə tərəfdaş olmamalıdır. Çünki Rusiya ilə İranın taktiki yaxınlığı var, bunu biz müşahidə edirik. Azərbaycanla da İsrailin strateji müttəfiqliyi var, bunu da müşahidə edirik. Eyni zamanda Azərbaycan həm də Rusiya ilə strateji müttəfiqdir. Yəni, bu kimi məsələlərdə Azərbaycan bir növ məsələdə hər hansı bir tərəfin, hər tərəfin yanında olmamalıdır. Çünki bu S-400 strateji silahının ötürülməsi məsələsi, İrana verilməsi vacib bir siyasi hadisədir. Bu məsələnin təhlükəsizliyi təmin olunmalıdır. Azərbaycan bu məsələdə müəyyən məsələlərdə qarant olmalıdır. Bundan başqa İran, İsrail yaxın şərqdə baş verən bu gərginlikdə Azərbaycan da bu məsələlərdə qoşulmama hərəkatının üzvü kimi öz bitərəfliyini qoruyub saxlamalıdır. Mən düşünürəm ki, kənarda qalan məsələlər ikinci dərəcəlidir. Birinci dərəcəli son yaxın şərqdəki gərginliklə əlaqədardır. Bax, Şoygunun məhz nüfuzlu bir Rusiyalı məmurun İlham Əliyevlə görüşünün arxasında dayanan bu məqamlardır.